Saat 21:20-ni göstərir, deməli efirdə ATV Aktualın vaxtıdır. Salamlayıram sizi, axşamınız xeyir olsun, əziz tamaşaçılar. Studiyada aparıcınız mənəm Tural Əzimov. Günün aktual mövzuları ATV Aktualda müzakirə edilir. Regionların 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının birinci ilinin yekunlarına həsr olunan konfransda Prezident İlham Əliyev görülən işlər müxtəlif sahələr üzrə əldə edilən nailiyyətlərə toxundu. Statistikaya nəzər salındı və rəqəmlər də göstərir ki, ölkəmizdə demək olar ki, bütün sahələr üzrə sürətli inkişaf var. Kənd təsərrüfatı sahəsinin inkişafı üçün görülən işlər də müsbət nəticəsini verir. Təsadüfi deyil ki, kənd təsərrüfatı istehsalı son illərlə müqayisədə rekord həddə çatıb. Bugün ATV Aktualda məhz bu sahədə görülən işləri müzakirə edəcəyik. Bu məqsədlə Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadəni studiyamıza dəvət etmişik. Firdovsi müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm. Firdovsi müəllim, kənd təsərrüfatı məhsullarının istehsalı son illərlə müqayisədə rekord həddə çatdı. Burada 7%-dən artıq artım nəzərə çarpır. Ümumiyyətlə, necə düşünürsünüz, bu kənd təsərrüfatı sahələrinin hansı sektorlarında daha çox artım müşahidə olunur? Qeyd elədiyiniz kimi, bu regionların sosial-iqtisadi inkişaf proqramının yekunları fonunda kənd təsərrüfatının istehsal göstəricilərinə bir daha nəzər yetirdik ki, bu göstəricilər artım tempi çox yüksəkdir. Ümumilikdə bu artım tempinin yüksəlməsi xüsusilə biçilik sahəsindən bağlıdır. Yəni, ümumi kənd təsərrüfatı 7.2% artıbsa, biçilik sektoru 11.5% artıb. Bu artım həm pambıqçılıqda olan yüksək artım tempi ilə, həm tərəvəzçilik, kartofçuluq, meyvəçilik sahəsində olan artım templəri və bir həmizə taxılçılıq sahəsində olan artım templəri sonda kənd təsərrüfatında ümumi artımın yüksək səviyyədə olması şərtləndirmişdir. Regionların inkişaf proqramı çərçivəsində kənd təsərrüfatının texnika təminatının, aqroservis xidmətləri bazasının qurulması üçün tədbir çərçivəsində aqrolizing yaranmışdırsa, o vaxt texnika təminatı oradaydısa, artıq biz müasir dövrdə bu sistemin özündə islahatlar apardıq, bazar daha da liberallaşdırıldı. Sektorda rəqabət gücləndirildi və nəticə etibarilə deyək ki, artıq aqroservis xidmətlərinin təminatında yeni bir mərhələyə təmin olduq. Yəni, bu bir misal idi. Firdovsi müəllim, bu kənd təsərrüfatı məhsullarına hal-hazırda daxili tələbat yerli məhsullar hesabına ödənilir. Bu çox sevindirici bir məqamdır. Eyni zamanda nəinki bəzi məhsullar üzrə daxili tələbat ödənilir, həmçinin ixrac potensialı da burada böyük istifadə olunur ixrac potensialımızdan. Hazırda bu sahədə vəziyyət necədir? Necə qiymətləndirmək olar? Sırf ixracdan danışırsa, yenə də bizim kənd təsərrüfatı məhsulları üzrə ixracda ötənilən 12.2% artmışdır. Bizim kənd təsərrüfatı məhsulları ixracında üstünlük təşkil edən məhsullar tərəvəz məhsullardır. Bunun əsasında durur pomidor. Ondan sonra biz faraj kartof, həmçinin soğan ixracını həyata keçiririk. Meyvə məhsullarının içərisində əsas ağırlıq iki qrupun üzərindədir. Fındıq və xurma. Eyni zamanda biz alma, armud, heyvalar qrupunda, həmçinin gilas, albalı məhsullar, yəni çərdəhli məhsullar qrupu üzrə də meyvədə ixracımız mühüm əhəmiyyət kəsb edir. Həm də üçüncü qrup bizim ixracımız da sənaye yönlü məhsulların, kənd təsərrüfatı məhsullarının ixracı. Yəni biz pambığı nəzərdə tuturuq. Pambıqçılıqda ki, istehsalın yüksək artımı bizim təbii olaraq pambıq mahlıcı, həmçində pambıq ipliyi ixracımızın da artımını şərtləndirir. Yəni, bu məhsullar üzrə yaradılmış baza bizim ixrac göstəricilərimizi yaxşılaşdırır. Kənd təsərrüfatının biz istehsalını biz şərti olaraq iki yerə bölə bilərik ki, hansının ki, biz ancaq ixrac eləmək üçün potensialımız olan sektorlarda bunları danışdıq. Bir də hansının ki, biz ancaq ixracımızı əvəz etmək üzərində düşünürük. Bu iş növbədə taxılçılıqdır, buğdadır, heyvandarlıq məhsullarıdır ki, bu məhsullarla biz özümüzün tələbatımızı ödəməyə əsas məqsəd kimi müəyyən etmişik. Hal-hazırda buğdayla 65% çatıb bu göstərici özünü təminat. Ət məhsulları üzrə 80-90%, süd məhsulları üzrə, ət və süd məhsulları üzrə 80-90% nisbətində də özünü təmin etmə. Son vaxtlar quş ətində biraz burada gerilmə var. Ona görə biraz ət sürü özünü təminat aşağı düşüb ümumilikdə. Yəni, burada da olan da o cari problemlər aradan qalxandan sonra burada da göstəricilərimiz yüksələcək. Bir də bizim var ki, sənayenin tələbatı üçün xammal tələbatı var ki, bizdə şəkər xammalını, bəzi bitki yağı xammalını ixal edirik. Xüsusilə burada bitki yağları xammalında da biz bəzilərindən özümüzün təminatımızı yüksəltmək qarşı tutaşı dövrlərdə mümkün olan variant. Məsələn, zeytun yağı üzrə biz təminatımızı genişləndirə bilərik. Bu bitki yağında bizim öz təminatımızı daha da yüksəldəcək. Yəni, ümumilikdə belə götürək də biz yeni müstəqilliyimizi əldə edəndə bizim ət və süd məhsulunun təminatımız harcısa
30-35 faiz səviyyəsindəydin, amma bu göstəricilər 85-90 faiz səviyyəsində civarında yüksəlib və nəzarət üçün tələbat da böyüyüb. Firdevs müəllim, bu içində məlum koronavirus təhlükəsinin yayılması, koronavirusun yayılması bəzi ölkələrin bu ölkə ilə əlaqəsinin kəsilməsinə səbəb oldu. Xüsusən götürək qonşu Rusiyanın hal-hazırda, yəni müşahidələr göstərir ki, qonşu Rusiya bazarlarında Azərbaycan məhsullarına olan tələbat artıb. Bu imkandan necə istifadə eləmək olar? Hal-hazırda doğrudan da aktual müzakirə olunan məsələlərdən biri də budur. Aslında bu qlobal əhəmiyyətli bir məsələdir. Bunun bizim ölkəmizə təsirlərini ümumi təhlil eləyəndə bu daha çox biraz müsbət yanına xarakterdir. Düzdür, fakt olaraq bu özü xoşa gəlməz bir faktdır. Amma bizim üçün belə də müəyyən bir fürsətlər də yaradır. O mənada ki, biz özümüz birbaşa hər hansı bir ərzaqla birbaşa təminatında Çinlə bizim bir ciddi bağlılığımız yoxdur. Yəni oradan ərzaq asıllığımızda, qida məhsulları, ümumi kənd təsərrüfatı məhsulları ixracımızda oradan bazarına birbaşa bağlılığımız yoxdur. Amma şübhəsiz ki, artıq bizim biz Çinlə Rusiya bazarında meyvə-tərəvəz məhsullarının bir sıra qrup üzrə bir növ rəqib ölkəyik. Məsələn, bir rəqəm deyim ki, biz Rusiyanın pomidor təchizatçısı olaraq birinci ölkə bizik, ikinci Mərakeş, üçüncü Çindir. Biz əgər Rusiyaya 150-170 min ton arasında pomidor ixrac eləyiriksə, Çin də 130 min arası ton ixrac eləyirdi. Bu o deməkdir ki, artıq bu idxal Çindən dayanandan sonra bizim yerli sahibkarlar üçün ixracı Rusiya bazarına artırmaq üçün bir imkan yaradır. Şübhəsiz ki, Türkiyə də bu fürsətdən yararlanıb ora ixracını artırmağa çalışacaq, amma bizim sahibkarlar da bu fürsətdən yararlanıb bura pomidor ixracını artıra bilərlər. İndi son dövrə aktual olan məsələdir. Amma eyni zamanda Rusiya Çindən həm də soğan, sarımsaq məhsullarını da idxalına həyata keçirir ciddi şəkildə. Bizim bu məhsullar üzrə də, yəni Rusiyadakı ixrac göstəricilərimizi yaxşılaşdırmaq imkanı var. Yəni ümumilikdə bu qeyri-sabitlik bizə imkan verə bilər ki, biz ixrac bazarına mövqelərimizi gücləndirək. Oxşar olaraq biz paralel situasiyada ilə idxal əvəzetmədə yararıq. Məsələn, biz quş əti idxalının harcısı 37 min tona qədər quş əti idxal edirdik. Onun 26 min tonu Ukraynanın payına düşürdü. Ancaq Ukraynada olan orada quş qripi ilə bağlı yarının problemə görə bilirsiniz ki, bizim adət dövlət orqanlarımız oradan quş əti idxalına qadağa qoydu. Bu da yeni yerli sahibkarlar üçün, bizim yerli broiler sənayesi üçün bir bazar imkanı kimi çıxış eləyir ki, yəni buradan da şirkətlər daha çevik davranaraq bu bazarda da öz paylarını, daxili bazarda öz paylarını yenə möhkəmləndirə bilərlər. Firdevs müəllim, dövlət tərəfindən fermerlərə lazımi bütün dəstək göstərilir. Bura məsələn, subsidiyaların verilməsini misal kimi göstərmək olar. Bu subsidiyalar bu sahənin inkişafında necə düşünürsünüz, hansı rol oynayır? Bu subsidiyaların kənd təsərrüfatının inkişafındakı əsas rolu odur ki, fermerlərin istehsal vasitələrlə təminatının yaxşılaşmasında rol oynayır və həm də fermerlərin istehsal vasitələrinin xərclərin aşağı salınmasında rol oynayır. Mən sizə konkret rəqəmlər deyim ki, bizim deməli birbaşa subsidiyalarımızın, bilirsiniz ki, böyük əksəriyyət təqribən 64% yönəlir birbaşa olaraq bizim fermerlərin texnika, gübrə, pestisit və cins mallarla təminatına. Biz istehsal vasitələrinin bu subsidiyalarımızın 63% yönəlir ki, fermerlərin texnika təminatı yaxşılaşsın, cins malların təminatı yaxşılaşsın və gübrə ilə təchizatı yaxşılaşsın. Yerdə qalan təqribən 26% ya səfərimiz 28% daha doğrusu 28% subsidiya tədbirləri gedir. Bizim emal sənayesini stimullaşdırmaq üçün şəkər çuğunduruna, pambığa, baramaya və tütünə verdiyimiz subsidiyalara gedir. Ki, hansı ki bu bizdə emal sənayesinin üçün xammal bazasını genişləndirməyə hədəf yaradır. Və təqribən 9% də birbaşa olaraq fermerlərin birbaşa özlərinə yönəlmiş subsidiyalardır ki, biz əvvəllər bunu yancaq motor yağları formasında deyirdik. Yəni, subsidiyaların 9% də təqribən gedir ki, fermerlər birbaşa bunları qəbul edirlər. Və ilbəlli artırılır bu subsidiyalar. Təkcə ötənil 380 milyon manat subsidiya ayırır. Deməli, bu subsidiyaların biz Aqrar Tədqiqatlar Mərkəzi olaraq iqtisadi səmərəsini qiymətləndirmək üçün biz tədqiqat apardıq. Hər il biz tədqiqat aparıq fermerlər arasında. Deməli, məlum olur ki, bugün o subsidiyaların hesabına bizim kənd təsərrüfatı məhsullarının, o subsidiyaların, kənd təsərrüfatı məhsullarının istehsal xərclərinə nisbəti 10%-dən 48%-ə qədər rol oynayır. Xüsusilə taxılçılıq məhsullarında subsidiyanın payı 48%-ə qədərdir. Yəni, onların istehsal xərclərinə nisbəti nə subsidiyanın, taxıl məhsullarının istehsal xərclərinə nisbəti 48%-ə qədər təşkil edir. Yəni, bu günlərim sual buldu ki, subsidiyaların hansı effekti var, nə cür təsirləri var? Bir mənalı olaraq,
fermerlərin öz məhsullarının maya dəyərinin aşağı salınmasında rol oynayır ki, bu fermerlərimizin həm daxili bazarda, həm də ixrac bazarlarında mövqələri möhkəmləndirir. Digər tərəfdən isə və ən əsası isə Azərbaycanda istehlak bazarında, ərzaq kənd təsərrüfatı məhsullarının istehlak bazarında sabitliyi təmin edir. Təşəkkür edirik Firdovsi müəllim. Minnətdarıq sizə, var olasınız studiyamıza gəldiyiniz üçün. Efir vaxtımız burada yekunlaşır. Xatırladım ki, bugünkü qonağımız Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə idi. Qonağımızla kənd təsərrüfatı sahəsinin bugünkü inkişaf dinamikasına nəzər saldıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Sabah ATV Aktualı eyni vaxtda saat 21:20-də izləməyi unutmayın. Salamat qalın.